Tibbi aleyhisselam deyirdi ki, bayraqlar inmişdi. Belə bizim bugünkü dildə de söz ki, deyir, tablolar inmişdi. Məsələn, gedirsən falan yerə, tablonu yazıb vurub, işarəni qoyub, məsələn, neçə kilometr qalıb. Deyir, bu tablolar itmişdi. Bu insan düşür bir yola, ya yola baxır, elə o yol aparır, onu çıxardır. Görürsən, düz gedir, səhv edir, axır gedir, çıxıb biləcək də, yaxşı. Ya da bir də baxır tabloya, yazılır, məsələn, falan yer, bu qədər kilometr işarəsində qoyur. Əleyhissalamda iki dənə şey var o məqsədə gedib çatmaqdan ötürü. Həzrət deyir ki, tablolar itmişdi, sınmışdı, dağılmışdı. Yollar da örtülmüşdü. Qədim yağardı, o mömin insanlar, kişilər çox olan vaxtında qar yat da çox yağırdı da, elə də ördü. Görmüşsünüz də qar yolu örtüb. Gəlimsən, məsələn, getmişsən, 3 gündən sonra qaydanda, ya 3 gündən sonra baxırsan, görürsən, yol burada qalıb. Sən 15 metr o ayınla getmişsən. Niyə qar yolun üstünü örtüb? Həzrət deyir, tablolar yıxılmışdı, yolları da toz torpaq örtmüşdü. İnsanların irəlləməyindən ötürü nədir? Bir işarə, bir əlamət yox idi. Ona görə də insanlar qalmışdı nədə? Heyranda. Yaxşı, indi də o cürədir. Tablo çoxdan sınıb, bir var düşüb yerə, hətta qaldırıb baxa bilərsən, amma belə çürüyüb gedib yoxdur. Yolda iletib, bu yollar ki, bir günlər dünyada göstərilir, onların hamısı azğınlıq yollarıdır. Hamısı azğınlıq yollarıdır. Yol qəşəy görükür bunun nəzərində. Gözəl görükür, mədəni görükür, müasir görükür. Müasirlik haçan yola, yəni yolun düzlüyünə, müasirlik dəlalət eləyəməz. Yəni, sən müasirlik özünə görə müasirlikin, məsələn, hə, müasirlikdir samaliyotla gedməkçiyə, piyada getməkcilə. Müasirlikdir, məsələn, hə, evdə odun peçi yandırma, qaz yandırıcıyla. Müasirlikdir, nə bilim, belə də laf evə bir dənə ataplerini qoy, 200 kilometr gələndə bir knopkanı, məsələn, yoldan sən gələnə qədər evi. Müasirlik bunlardadır. Amma o əqidədə, əxlaqda, filanda, bəs məkanda o müasirlik əsas önəmdir. Ki, məsələn, büyük müasirlikdir. Mən belə danışım, belə geyim, belə yeyim, belə tərbiyə eləyim, belə toy eləyim, belə yas olum, zəmaniyə uyğun, şəraitə uyğun. Ona görə də ki, ancaq elə üzü aşağı gedir.